Çok sağ olun uşaqlar. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məqamlarınız olsun və siz şagirdlərin. Sizə çox sağ olun. Tahir müəllim. Biz müəllimlərin borcudur ki, şəhidlərimizi nəyə yaşadaq. Həmişə ziyarət eləyək ev muzeyini və şəhidlərimizi yaşadaq. Şəhidlər ölməz. Vətən bölünməz. Şəhidlər ölməz. Vətən bölünməz. Şəhidlər ölməz. Vətən bölünməz. Çox sağ olun. Uşaqlar, bilirik ki, bugün 26 fevral Xocalı faciəsinin 32-ci il dönümünü qeyd edirik. Yəqin ki, sinifdə də qeyd eləmişsiniz. Çünki bugün hər bir kəsin müqəddəs borcudur ki, Xocalı şəhidlərini yad eləyək, qeyd eləyək. Soyqırımını, daha doğrusu soyqırım deyək buna. İndi buna görə də həm siz Akif Abbasovun ev muzeyini ziyaret eləməyə gəldiniz uşaqlar, həm də Xocalı hadisəsini yad eləmək üçün, Xocalı soyqırımını bir daha yad eləmək üçün bu muzeyi ziyaret eləməyə gəldiniz. Və Allahdan Xocalı faciəsində şəhid olan bütün şəhidlərimizə rəhmət diləyək. Allah rəhmət eləsin. Bəli, Allah rəhmət eləsin. Rəhmət eləsin.